Ulu Öndər Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü ərəfəsində Sumqayıt şəhəri Bulvar Medical Center Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tabeliyində Sumqayıt Reabilitasiya Mərkəzi kollektivi ilə birgə "İnsan amili hər şeyin fövqündədir" şüarı altında əlilliyi olan şəxslərə ödənişsiz tibbi müayinələrin keçirilməsi üçün bir araya gəlmişdir. Klinikamızda əlilliyi olan şəxslər müvafiq instrumental laborator müayinələrdən və həkim müayinələrindən keçərək lazımi tövsiyələr almışlar. Bu sadəcə tibbi xidmət yox, əlilliyi olan şəxslərə ümid, dəstək, qayğı mesajıdır. Bulvar Medical Center müasir tibbi avadanlıqlar və yüksək ixtisaslı həkim heyəti ilə dəqiq diaqnostika və effektiv müalicə təmin edir. Mərkəzdə tam avtomatlaşdırılmış bütün növ laborator müayinələr mövcuddur. Həmçinin kompüter tomoqrafiyası, mamoqrafiya, rəqəmsal rentgen və ultrasəs müayinələri müasir tibbi protokollara uyğun şəkildə yüksək keyfiyyətli avadanlıqlarla icra olunur. Bununla yanaşı, müxtəlif ixtisaslar üzrə geniş poliklinik və diaqnostik xidmətlər, həmçinin evdə tibbi xidmət imkanları da təklif edilir. Bulvar Medical Center, sağlamlığınızı güvənli əllərə əmanət edin. Daha ətraflı ulduz 52 25.